Salam əziz şagirdlər. Dərsimizə iştirak edə bilməyən uşaqlar üçün də mövzumu yenidən izah eləməyə başlayıram. Uşaqlar, diqqətli olaq. Şəkildə biz Magellan'ın şəklini görürük, gəmi ilə səyahət görürük. Bu şəkillər sizə nəyi ifadə edir? Bunu biz aşağı siniflərdən, yəni 4-8-sinifdən etibaren öyrənmüşük ki, ik dünyas səyahətini model onu yetmişdir və öz səyahət zamanı coğrafiya elminə ilk böyük belə də 2 böyük töhfə e, vermişdir. 1519-22-ci illərdə öz səyahət zamanı yerin e, küre şəklində olduğunu əyani cəhtdən sübut etmiş, ikinci böyük kəşfi isə dünya okeanının vahid olduğunu, bütün okeanların bir-biri ilə əlaqəli olduğunu sübut etmişdir. Və bugünkü dərsimiz uşaqlar, dünya okeanı və onun hissələri mövzusudur. Gəlin baxaq görək, əvvəlcə baxaq görək yerə kürəsində su və quru necə paylanıb. Biz bilirik ki, yerin sahəsi 510 milyon kvadrat kilometrdir. Onun 361 milyon kvadrat kilometri su, 149 milyon kvadrat kilometri isə quru təşkil edir. Bunu yadınızdan çıxartmayın uşaqlar. Dünya okeanı neçə hissəyə ayrılır və hansılardır? Bunu siz bilirsiz uşaqlar. Dünya okeanı özü 4 hissəyə ayrılır. Sakit okean, Atlantik okeanı, Hind okeanı və Şimal Buzluğu okeanı ə gəlin deməli biz ə uşaqlar bu ekranımızı dəyişək, mən başqa bir proqramə keçim. Deməli Google Earth proqramına baxdığımız zaman gəlin biz bunu əyani cəhətdən görək. Burada biz gördüyümüz Asanti okeanı. Asanti okeanı ilə girərin Sakit okeanı Bir-birinə əlaqələnir, uşaqlar. Gəlin Sakit Okeanı Sakit Okeanı keçək, gələk Kara Hind Okeanına. Hind Okeanı ilə Sakit Okean bir-birinə əlaqələnir, uşaqlar. Fikir verin. Hind Okeanı və Atlantik Okeanı. Gördüzmü ki, bütün okeanlar bir-birinə əlaqələnir. Sakit Okean, Şimal Buzlu Okean, boğazlar vasitəsilə və yuxarıdakı açıq su yolu vasitəsilə bir-birinə əlaqələnir. Sadəcə bu okeanları dörd böyük hissəyə şey bölən nədir, uşaqlar? Materiklərdir. Materiklər okeanların içərisində yerləşərək onları iki hissəyə bölür. Eee, dörd hissəyə bölür. Biz bunu e, bilirik. E, gəlin eee yenidən okeanlarımızın okeanlarımıza qayıdaq. Deməli, okeanlara baxdığımız zaman sahələrinə görə sırayla, dedik sahəsinə görə ən böyük okean Sakit Okean, 180 milyon kvadrat kilometr, Atlantik Okeanı, 93 milyon kvadrat kilometr. İndiki okeanı 3-cü yerdə durur, 75 milyon kvadrat kilometr. 13 milyon kvadrat kilometre sayesinde göre en küçük okyan olan Şimal Buzlu okyanıdır. Önce en büyük sayesinde göre en büyük okyandan başlayalım. Sakit okyan. Sakit okyan hakkında mevzularımıza bakalım. Sakit okyan sayesinde göre en büyük okyandır. Eyni zamanda en isti, en enli 5 okyandır. 5 materikle hati olunub. 4 yarımkürədə yerləşir. Gəlin baxaq. Ən enli okeandır və ən enli hissəsi ekvator boyu enliklərdədir. Ona görə də dünyanın ən isti okeanı hesab olunur. Üç, e, deməli, 5 materiklə əhatə olunub olunub. Daha doğrusu, gəlin sadələşdirək. Avrasiya materiki, Avstraliya materiki, Şimali Amerika, Cənub Amerika və Antarktika materikləri ilə əhatə olunur. 4 yarımkürə, neçə yarımkürədə yarım yerləşir dedik uşaqlar? Sakit Okean 4 yarımkürədə yerləşir. 180 dərəcəlik meridyan. Biz dedik ki, başlanğıc meridyan 180 dərəcəlik, onun davamı olan 180 dərəcəlik meridyan xəttinin bir də ekvator xətti ilə yer kürəsi 4 yarım kürəyə bölünür. Şərq, qərb, daha doğrusu qərb, şərq, cənub və şimal yarım kürələrinə. 4 yarım kürədə yerləşir. Planetimizin 1/3 hissəsini, dünyanın o dünya, dünya okeanının isə 1/2 hissəsini tutur. Orta dairənliyi 3602 metrdir. Sakit okean. Saki Ən dərin okeandır və ən dərin yeri Marian çökəhliyindədir. Uşaqlar, 11.22 metrdir. Bu okeana Sakit adını kim vermişdi? Öz səyahət zamanı Magellan vermişdir. Atlantik okeanı. Atlantik okeanı sahəsinə görə 2-ci yerdə durur. Ən uzun və ən duzlu okeandır. Beş maddi rəhətələnir. 4 yarımkürədə yerləşir. Avrasiya, Afrika, Şimali Amerika, Cənubi Amerika və Antarktida. 4 yarımkürədə yerləşir. Başlanğıc meridyanından qərbdə və şərqdə, şərq qərb, şimal və cənub yarımkürələrində yerləşir bücə İqlim quşağlarında yerləşir. Çünki merdyan istiqamətində uşaqlar şimaldan cənuba doğru uzanır. Ən dərin yeri karakteristikində Poynterli poçuqəhliyidir, 8742 metr dərinliyində. Hind okeanı üçüncü yerdə durur sahəsinə görə 3 yarım kürədə yerləşir. Mərkəzi, 4 mərkəzi sahillərindir. Baxaq. 3 yarım kürədə yerləşir deyəndə uşaqlar başlanıc meydianı burdan keçir. Başlanıc meydianı şərqdə yerləşir Hind okeanı. Şimal və cənub yarımkürədə 3 yarım kürədə, kürədə. Avrasiya, Afrika, Antarktida və Avstraliya məkəni sahillərində yerləşir. Ən dərin yeri yağış çökəhlidir, 7729 metr dərindədir. Şimal Buz Okyanı sahəsinə görə ən kiçik okeandır. Ən soyuq, ən dağız okeandır. 3 yarımkürədə yerləşir, bütün saat qorşağında yerləşir və iki materikin sahilində yerləşir. Ki, bu materiklər də hansılardır uşaqlar? Avasiya və Şimali Amerika materikləridir. Andar. Yerli Qrenlandiya çökməhlidir, 5527 metr dərində. Üçüncü məlumatımız digər okeanlardan fərqli olaraq, Şimal Buzdolu Okeanının üzəri Şimal Qütb ətrafında yerləşdiyi üçün buzlaqlarla örtülüdür. Cəmi 2 iqlim qurşağında yerləşir. Buzlaqların qalınlığı 3-5 metrə çatır. İqlim qurşağı deyəndə uşaqlar burada biz nəyə nəzər tuturuq? Aktiv və ancaq di e, aktiv subaktiv və aktiv iqlim qurşaqları. Okeanlar hansı материklərin sahillərində yığılır? Gəlin öyrənəyimiz məlumatları. Deməli, yəni təkrar eləyək, Sakit Okean. Avrasiya, eee Avrayş, Şimali Amerika, Cənubi Amerika, Avstraliya, Antarktida materiklərinin, Assanti okeanı, Avrasiya, Şimali Amerika, Cənubi Amerika, Afrika və Antarktida materiklərinin, Hind okeanının Avrasiya, Afrika, Antarktida, Avstraliya materiklərinin, Şimal buzlu okeanının Avrasiya və Şimali Amerika materiklərinin sahillərində yerləşir. Südək sahillərini Dünya okeanını dedik 4 böyük hissəyə, dünya okeanı 4 böyük hissəyə bölünür. Okeanlar üzrə isə ayrı-ayrılıqda hissələrə bölünür ki, bunlar dənizlər, körfüzlər və boğazlardır. Gəlin öncə dənizlər haqqında məlumata baxaq. Dənizlər okeanlardan suyunun xassələrinə, canlı ailəninə görə, görə axınlarına görə, təbii sərhədlərinə görə fərqlənir. Dənizlər E, dənizde gəlin, tərif edelim. Bunun için biz Google Earth programına daxil olaq. Gəlin bir dəniz seçək. O dəniz üzerinde biz e, deməli. Çat ki, Bering dənizini götürək şaklar. Bering dənizinə tərif edelim. Okeandan e, yarmada adalar sualtı kirələr vasitəsilə ayrılan dənizlərə və e, verilərək su sahəsinə dəniz deyilir. Deməli, dənizlər okeanlardan necə hansı təbii sərhədlər vasitəsilə ayrılır? Yarımadalar, adalar e, və sualtı kirələrə ayrılır. Məsələn, Bakı Oqyanusuna. Oqotənizi yaxınlaşdıraq Oqotənizi Kamçatka yarımadası, Kuril adaları, Yapon adaları, Sakhalin adası və onların Kuril adalarının bu sual birələri vasitəsilə okeandan ayrılır. Buruya çox da buruya e, e, daxil olur e, bir hissəsi, bir istantizoloji yondan bu təbii səbəblər vasitəsilə ayrılır ki, buna biz də dəni, deyirik. Dənizlər coğrafi nöqteyinə görə uşaqlar üç qrupa bölünür. Hansı ki bunlar daxili dənizlər, adalar arası dənizlər və kənar dənizləridir. Gəlin daxili dənizlərə baxaq. Tərifə baxaq. Materikin daxilində yerləşən dəbogaclar vasitəsilə okeanla birləşən dənizlər daxili dənizlər adlanır. Gəlin biz deməli e Yani genelten bu ha, dâhil denizlere. Keçek. Sevimli devletimiz olan Türkiye. Bak Türkiye'nin sahiller. Buradaki dâhil denizlerinize dikkat düşünün, Aralık Denizi. Araqtən daxil dəniz uşaqlar. Daxil dənizə necə tərif verdik? Buruya çox daxil olmuş və okeanla nə vasitəsi ilə boğazlar vasitəsi ilə ki, Aralıq dənizi e, dünya Atlantik okeanı ilə Cəbəli Tarix boğazı vasitəsi ilə birləşir. Okeana boğazlar vasitəsi ilə birləşən dənizlərə dirik daxili dənizlər. Bu dənizlərə misal olaraq deyirik Aralıq dənizi, Mərmərə dənizi, Qaradəniz, Azov dənizi. Bu dənizlər, ki, bu uşaqlar boğazlar vasitəsilə bir-biri ilə əlaqələnir ki, bu həm bu dənizlər, ə, yəni bunlar həm də Avropa ilə Asiyanı ayıran təbiət ərzələri də ayırır. Azov dənizi Kirs boğazı vasitəsilə Qara dənizə birləşir. Qara dəniz Bosfor boğazı ilə Mermər dənizinə, Mərvarə dənizi Dardanel boğazı ilə Egey dənizinə, Egey dənizi Aralıq dənizinə çıxır və Aralıq dənizi Çəməntep boğazı ilə Atlantik okeanına çıxır. Bakı tənizi Şimal okeanının dənizi olan Ağ ah dəniz keçək şaxlar, Himalay, Amerika, äh, sahilərlə keçək və burada baxaq. Ancaq daxili dəniz, sağ olsun. Transhey. Daxili dənizlərimiz elə bu qədərdir. Bir də bucaq Qırmızı dəniz. Əslində şoğlar bəzən dənizlər, körfəz, səhrə. Körfəzlər isə dəniz adlandırılır. Yəni səhrə bu cür adlandırılır. Məsələn, yəni, qırmızı dəniz daxil idi, nisəb olur. Əslində bu qırmızı dəniz suyunun duzluğuna görə ki, həm körfəz adlanmalı idi. Digərlərini də indi mən adlanı çəkəcəm. Səhrənin adlandırılan coğrafi obyektlərdə ən çoxu isə elədir ki, gedərləşə. keçirik uşaqlar. Daxili dənizlər haqqında məlumatımızı oxuduq. Keçirik adalar arası dənizlərə. Adalar və ya adalar qrupları arasında yerləşən dənizlər adalar arası dənizlər adlanır. Bu haqq yenə bir e niyə öyrənəm baxaq adalar arası dənizlərə daha çox biz bunu indoneziya adaları qrupunda görürük yaxınlaşdıraq ki verilən adaların arasında yerləşir adalar və adalar qrupu arasında yerləşən dənizlərə deyirik adalar arası dənizlər hansı dənizdir uşaqlar java dənizi bali dənizi floris Makasar, Makassar, i başda o boğazdır. Banda dənizi, Molka dənizi, Sulawesi, sulu dənizləri, adalar arası dənizlərdir və dünyada sahisinə görə ən böyük dəniz olan Filipin dənizi özü də adalar arası dənizlərə aiddir. Keçək uşaqlar Hara. Yeni Şimali Amerikaya qayıda adalar arası dənizlərə misal olaraq Grenland dənizi, Baftrin dənizi bunlar da adalar arası yəni sizlərə aiddir. Həmçinin uşaqlar Avropa sahillərində Böyük Britaniya və İrlandiya adalarının arasında yerləşən İrlandiya dənizini də adalararası dənizlərə misal göstərmək, olar kənar dənizlər haqqında məlumatımıza laha. Materikin sahilində materikin sahilində yerləşən və okeandan adalar və sualtı trenər vasitəsilə ayrılan dənizlərə isə kənar dənizlər e, deyilər. Qənardənizlər, okeanların sahilində yerləşir uşaqlar. Misal olaraq bir neçəsini göstərərəm, sonra siz öz atlaslarınızdan onları ağzına ağlara taparsınız. Bering dənizi, Okqean dənizi, Yapon dənizi, okeanların sahilində yerləşən dənizlər uşaqlar. Fari dənizi, Cənubi Çin dənizi, Ərəbstan dənizi, belə deyim ki, uşaqlar Ərəbistan dənizi səhvən dəniz adlandırılır, əslində bu körfəzdir. Bəli. Şimal dənizi, Kənar dənizidir. Paraenstan dənizi. Qara dənizə. Laktivlər dənizi şərgisi 1 dənizə. Çikof dənizi. Bunlar da deməli e, Kənar dənizləridir. Yəni Beaufort dənizi də həmçinin Kənar dənizlərinə aiddir. Karib dənizinin yerini bilirsiz uşaqlar? Karib dənizi özü də Kənar dənizlər qrupuna aidd. Coratlasın mövqeyinə görə, yəni e, yerləşdikləri mövqeyə görə e, dünyada bir planetdə e, bu dənizləri biz üç e, hissəyə ayırdıq. Adalar, adalar arası, kənar və daxili dənizlər. Gəlin keçək, okean yolunun bir hissəsi olan körfəzlərə. Dünyanın sahəsinə görə ən böyük körfəz olan Gineya körfəzi üzərində biz tərifimizi verək körfəzlər okeanın və ya dənizin uşaqlar. Dənizlərin içərisində də biz körfəzlər aşkarlaya bilərik. Okean və ya dənizin e, quruya çox daxil olan və okean və ya dənizlə birbaşa əlaqələnən, yəni onların qarşısını kəsən heç bir təbii sərhəd, ada, yarımada, sualtı pirə yoxdur. Okean və ya dənizlə birbaşa əlaqəsi olan su hövzələrinə irik ə körfəzlər. Gibniya körfəzi və bunların suyunun xassəsi uşaqlar okeanların və ya dənizlərin suyunun xassəsindən fərqlənmir. Çünki birbaşa əlaqəsi olduğu üçün okeanla körfəzlər, onların suyunun xassəsi ilə okeanların suyunun xassəsi, canlılar aləmi, dəniz axınları və ya okean axınları, belə deyək, fərqlənmir. Ərəbistan yarınızla fikirləyək, uşaqlar, bayaq dedim ki, sərhəddən dəniz adlandırılır, əslində körfəzdir. Niyə körfəz deməliyik, uşaqlar? Çünki Ərəbistan yarınızın qarşısında kəsən heç bir maneə yoxdur. Okeanla birbaşa əlaqələnir. Ona görə əslində Ərəbistan yarısı körfəzdir. Bengal körfəzi Hindistan sahilində yerləşən e Siam körfəzi var uşaqlar burada. Şeliqo Körfəzdir. İndi az öncə qeyd çıxarılan bölgələrdən biri olan İran Körfəzi, Oman Körfəzi, Ədən Körfəzi və s. misal göstərmək olar. Keçək 3-cü okeanın 3-cü hissəsinə. Əvvəlcə gəlin, mənim bayaq Ərəbistanın, Yudin Ərəbistan əslində körfəz olmalı uşaqlar. Bəzi körfəzlər də var ki, onlar əslində dəniz olmalı idi. Məsələn, dəniz adlanmalı idi. Meksika körfəzi, Hudson e, körfəzi. Niə bunlar dəniz adlanmalı idi? Çünki onların suqları mövqeyə fikirlən uşaqlar e, okeandan yarmada, adalar və sualtı kürələr vasitəsilə ayrılırdı o Meksika körfəzi. Amma görə əslində Meksika dəniz adlanmalı idi. 30 ön körfəz əslində dəniz olmalı idi çünki onun da okeandan, onu da okeandan ayıran təbii sərhədlər var. Burda müqəddəs Lavrentiy körfəzi də okeandan adalar vasitəsilə ayrıldığı üçün, Yarmaza adaları quru və ya Yarmaza adalar vasitəsilə ayrıldığı üçün ə, dəniz adlanmalı idi. Yəni bəzən səhv yol olur. Yol verilir. İndi Bir də nə çox va dünyada hekayə olaraq bir dəniz var ki, Atlantik okeanında Sargass tənizi, sərhədsiz, yəni sahilsiz dənizdir. Onun sahil, sərhədləri yalnız yolxunlar vasitəsilə demək haşlanır. E, bu dənizi 2 dəfə Kristofor Kolumb öz səyahət zamanı kəşf etmişdi, lakin o yolunu azardıya. Bu yolxunlar yarıl keçilmiş. E, ətrafından dolanaraq West Hind adalarına, yəni bu adalar ə, adalara gəlib çıxmışdır. Bir dəfə yemə sarı qaz benzini Christotor kolon ösə hətta zamanında kəşf etmişdir. Gəlin keçək boğazlar nəyə deyilir uşaqlar? Boğazlara tarix verir deyimiz də məlumsa ki, Cənəli fayx boğazına götürək. Deməli iki qrupunu ayırın su ilə birləşdən ensiz su loğalına, ensiz su sahəsinə boğaz deyilir. Dünyada ən enli boğaz. Şahlar, ən enli boğaz. Amerika, janabı Amerika ilə Antarktidan ayıran Drake direkt boğazı. Drekin şərafına adlandırılıb uşaqlar. ən enli boğazdır. Direk boğazı. Dünyada en uzun boğaz. Afrika ve Madagaskar adasını birbirinden ayıran Mozambik boğazı. En uzun boğazı. Dünyada bir de en dar boğazlar var ki onlar Baltik denizini Atlantik Okyanusuna birleştirir. Bunlar buradadır. kiçik bit, böyük bit boğazları. Eyni zamanda burada Kaffeqa və Skageva boğazları da var. Məsələn, böyük Britaniyanı Avropadan ayıran La Manche boğazı, Kaffeqa və boğazı. Sonra gələn xaqlı boğazlara misal olaraq bayaqlarım mən çəkdim. Çerç adlarını çəkdim. Çerç Bosfor, Dardanel boğazı, Körümüz boğazı, Babılməndə boğazını, Şirlan qaynaq, İndistay yarımadasını bir-birindən ayıran pol boğazına şou göstərmək olar. Digərlərini siz özünüz sərbəst taparsınız şou körfəz haqqında burada məlumat verirəm. Baqıxdıqdıqım Okeanın və ya dənizin quruya çox daxil olmuş, onlarla sərbəst əlaqəsi olan hissəsidir. Məsələn, özünüz sərbəst şəkildə uşaqlar Bakı dənizinə baxsanız görərsiz ki, Bakı dənizinin içərisində körfəzlər var. Botnik, Pin, Riga körfəzi Atlaslarınızda özünüz sərbəst şəkildə axtarıb taparsınız. Bir də uşaqlar. Bərzeh. Bərzeh nə deyilir? İki quru hissəsini birləşdirən və iki su sahəsini ayıran ensiz quru sahəyə bərzəxlar deyilir. Gəmi gediş-gəlişini əlverişli etmək üçün insanlar bərzaxdan kanal çəkməklə su özlərlərini birləşdirdilər. Bu bərzəxlərə misal olaraq Panama bərzəxindən çəkilən Panama kanalını, Süveyş bərzəxindən çəkilən Süveyş kanalını misal göstərmək olar. Panama kanalı 81,6 kilometr, Süveyş kanalı 161 kilometr uzunluqludadır. Baxaq, Süveyş bərzəxi. Misir dövlətinin ərazisində yerləşir. Afrikayla və Avrasiyanı ayıran təbii sərhədlərdən biridir Süveyş bərzəxi. İki quru nu birləşdirən, yəni vaxtilə bu iki quru birləşiyi idi. Çiguruğun birləşdən iki su sahəsinə ayrılan ensiz qrup parçasına bərzəx deyilir. İkinci bərzəximizin adı nə idi? Panama bərzəxi. Bu da hansı ki, iki materiki bir-birindən ayıran deməli bərzəxdir. Panama bərzəxi. Sonradan həmin o bərzəxdən Panama kanalı çəkənlər Atlantik və Sakit Okeanı, okeanı birləşdiridilər. Gəlin indi tapşırıqlarımıza baxaq rəqəmlərə uyğun gələn dənizlərin adlarını kontur xəritədə qeyd eləyin. Bunu əgər məktəbdə olsaydı, dərs dərsiniz boyunca etmək olardı. Gəlin özünüz adlandırın. Fransız dənizi, Filippin dənizi, Tiha dənizi, Ərəbistan dənizi, Qırmızı dəniz, Aralıq dənizi, Vadiq dənizi, Baftin dənizi, Bofort və Karib dənizi. Rəqamlara uyğun gələn boğazların hansı su sahələrini birləşdirdiyini və hansı quru parçalarını ayırdığını kontur xəritədə qeyd eləyin. 1-ci boğazımız Reekt boğazı, Cənub-Amerika və Antarktidanı ayırırdı. Atlantik və s. digər okeanı birləşdirirdi. Cəməl Tariq ə, Mozambik boğazı Madagaskar və Afrika materfinin ayrı Madagaskar adasından Afrikadan ayırırdı. Babılməndə boğazı Ərəbistan və Afrikanı ayırır. Ee, Cəbəli Tarik Boğazı, Avrasiya ve Afrikanı birbirinden ayırır, Aralık Denizi ve Atlantik Okeanını birbiriyle birleştirir. Dönümlü iş rəqamlara uyğun körfəzləri konturda qeyd edilir. Birinci, Meksika körfəzi, Hudson körfəzi, Gümüneya körfəzi, Bengal körfəzi və Böyük Avstraliya körfəzini qeyd edilmək olar. Bakı limanından, yəni Azərbaycanın dünya okeanına çıxışı hansı coğrafiya, coğrafi obyektlərdən keçir? Məsələn, Bakı limanından çıxan Azərbaycan bayrağı altında üzən gəmlər hansı coğrafi obyektlərdən keçməklə Atlantik okeanına çıxış əldə edərdilər? Bunu necə eləyirdik? İki yolla çıxırdı. Xəzər dənizi, Volqa Volqa çayı vasitəsilə şimala doğru düzərək Volqa-Baltiq kanalı ilə Baltik dənizinə və oradan atlan görkəmlə burda isə biz hansını öyrənəcəyik? Volqa Xəzər dənizindən şimala doğru üzərək Volqa çayına daxil oluruq. Volqa Don kanalı vasitəsilə Don çayına daxil oluruq. Don çayı ilə Azov dənizindən çıxırıq. Azov dənizindən Kerç boğazı, Qara dənizi, Bosfor boğazı, Mərmərə dənizi, Dardanel boğazı Egey dənizi aralıq dənizi ilə üzərək Cəbəli Tariq boğazından keçib və Atlantik okeanına çıxış edir. Uşaqlar, ev tapşırığı olaraq mən sizə nə verirəm bu günkü dərsinizdə? Bugünkü dərsimizin sonunda dərsliyimizdəki dərsdən sonra yəni tapşırığını kontur xəritələrdə edirsiniz. Yəni xəritə üzərində materiklərdən birinin sahilı boyunca səyahət edirsiniz keçdiyiniz dəniz boğaz körfəzlərin adlarını da e, kontur xəritədə qeyd edirsiniz. Bu e, obyektləri biraz geniş seçin ki, çoxlu, coğlanşı obyektlərdən keçə biləsiniz. Diqqətinizə görə sağ olun uşaqlar. Gələni görüş